Gələcəyin peşələri hansılardır? Bugün texnologiyanın sürətli inkişafı iş dünyasında qlobal dəyişikliklərə səbəb olur. Texnoloji inkişaf təkcə mövcud peşələri dəyişdirmir, həm də tamamilə yeni kariyera yolları yaradır. Süni zəka, blockchain, əşyaların interneti və digər innovativ sahələr bizim işçi qüvvəmizi formalaşdırır və gələcəkdə hansı sahələrə daha çox tələbatın olacağını müəyyənləşdirir. Bu videoda Dünya İqtisadi Forumunun məlumatlarını istinad edərək, gələcəkdə hansı sahələrə daha çox marağın olacağını nəzərdən keçirəcəyik. Bəs sən necə? Bu dəyişikliklərə hazırsanmı? Gələcəkdə hansı peşələrin aktual olacağı ilə maraqlanırsanmı? O zaman yaxın əyləş. Gəl birlikdə gələcəyin peşələrinə nəzər salaq və özümüzü dəyişən iş dünyasına necə hazırlaya biləcəyimizə dair məsləhətlər alaq. 1. Süni zəka və maşın öyrənməsi mütəxəssisləri. Süni zəka və maşın öyrənməsi getdikcə inkişaf edir və iş dünyasında qlobal dəyişikliklərə səbəb olan sahələrdən birinə çevrilir. Bu sahə üzrə çalışan mütəxəssislər alqoritmlər hazırlayır, böyük həcmli məlumatları təhlil edir və bununla da maşınları öyrənməyə imkan verir. Bu mütəxəssislər təbii dil emalı, təsvirlərin tanınması, avtomatik sürücülük texnikasının öyrənməsi sahələri üzrə tətbiqlər hazırlayırlar. Bu da öz növbəsində avtomatlaşdırma, səhiyyə, maliyyə və bir çox sahələrdə çox böyük imkanlar yaradır. İnkişaf edən süni zəka texnologiyaları ilə bu sahədə olan mütəxəssislərə ehtiyac və tələbat günü-gündən artır. 2. Bərpa olunan enerji mütəxəssisləri. Bərpa olunan enerji mütəxəssisləri külək, su, günəş, geotermal və biokütlə kimi təbii mənbələrdən istifadə edərək enerji istehsalı edən mütəxəssislərdir. Bu mütəxəssislər günəş panelləri, külək turbinləri və su elektrik stansiyaları kimi sistemləri layihələndirir, quraşdırır, texniki xidmət göstərir və inkişafı üçün çalışırlar. Hal-hazırda şahidi olduğumuz ekoloji problemlər və mövcud enerji ehtiyacı insanları bərpa olunan enerjiyə tərəf yönləndirir. Bərpa olunan enerji sahəsi getdikcə inkişaf edir və gələcəkdə də bu sahəyə olan marağın artacağı gözlənilir. Belə nəticəyə gəlirik ki, bərpa olunan enerji sahəsi gələcəkdə aktual peşələrdən birinə çevriləcək və bu sahə üzrə fəaliyyət göstərən mütəxəssislər çox aktual olacaqlar. 3. İnformasiya təhlükəsizliyi üzrə mütəxəssislər. İnformasiya təhlükəsizliyi üzrə mütəxəssislər kompüter sistemlərini qorumaq, məlumatların aşkarlanmasının qarşısını almaq və kiber təhlükələrə qarşı müdafiə strategiyalarını hazırlamaq üçün çalışırlar. Bu mütəxəssislər şəbəkə təhlükəsizliyi, məlumatların şifrələnməsi, müdaxilənin aşkarlanması və müdafiə sistemlərinin inkişaf etdirilməsi üçün çalışırlar və ixtisaslaşırlar. Kiber hücumların artdığı bir zamanda belə mütəxəssislərə ehtiyac və tələbat da günü-gündən artır. 4. Fintech maliyyə texnologiyaları mütəxəssisləri. Texnoloji inkişaf maliyyə sektoruna da öz təsirini göstərir və burada müəyyən dəyişikliklər və yeniliklərə səbəb olur. Fintech mühəndisləri maliyyə texnologiyalarını inkişaf etdirir. Ödəniş sistemləri, rəqəmsal banking, kriptovalyutalar və investisiya platformaları kimi bir sıra sahələrdə çalışırlar. Bu mütəxəssislər maliyyə xidmətlərinin rəqəmsallaşdırılmasına rəhbərlik edir, müştərilərə daha təhlükəsiz, sürətli və istifadəçinin dostu xidmətini təqdim edirlər. Maliyyə sektorunda baş verən texnoloji transformasiyalar bu sahəyə olan marağı artırır və bu sahədə çalışan mütəxəssislər üçün böyük imkanlar vəd edir. 5. Kənd təsərrüfatı qurğuları operatorları. Kənd təsərrüfatı qurğuları operatorları yaxın gələcəkdə kənd təsərrüfatı sektorunda texnoloji transformasiyanın mühüm bir hissəsinə çevriləcəklər. Belə ki, kənd təsərrüfatı sənayesi avtomatlaşdırma və rəqəmsallaşma ilə təchiz olunacaq və bu da kənd təsərrüfatı maşınlarının daha mürəkkəb və ağıllı olmasına gətirib çıxardacaq. Gələcəkdə kənd təsərrüfatı texnikası operatorları müxtəlif növ sensorlar, süni zəka və avtomatlaşdırma sistemləri ilə təchiz olunmuş maşınları idarə edə biləcəklər. Və
Və bu maşınlar da öz növbəsində torpağı analiz edə, bitkilərin böyüməsini izləyə və lazımi miqdarda su və gübrənin müəyyən edilmiş vaxt çərçivəsində tətbiq edə biləcəklər. Qeyd olunan bütün bu texnologiyalardan istifadə etməklə operatorlar səmərəliliyi artıracaq və mövcud resursları daha effektiv idarə edə biləcəklər. 6. Robotexnika mühəndisləri. Robotexnika mühəndisləri avtomatlaşdırma və süni zəkadan istifadə edərək robotlar və avtomatlaşdırılmış sistemlər yaradırlar. İstehsal, xidmət, səhiyyə və bu kimi digər sahələrdə robotların istifadəsi artır. Bu mütəxəssislər sənaye robotları, insana bənzər robotlar və uçuş aparatları kimi bir çox tətbiqlərin hazırlanmasında ixtisaslaşırlar. Robotexnika mühəndisləri bu sadalanan sahələr üzrə yeni və innovativ həllər təklif edir və bu da öz növbəsində iş dünyasını dəyişdirir. 7. Peşə təhsili müəllimləri. Gələcəyin peşə meyillərinə uyğun bilik və bacarılara sahib tələbələrin yetişdirilməsi sosial-iqtisadi inkişafın əsasını təşkil edir. Və bu nöqtədə görünən odur ki, peşə təhsili müəllimlərinin rolu çox mühümdür və danılmazdır. Peşə təhsili müəllimləri tələbələri nəinki yeni bir peşəyə yiyələnmələrini, onların həm də çevik, yenilikçi, ömür boyu öyrənmə kimi universal bacarıqlara sahib olmalarını təmin edirlər. Çünki gələcəyin peşələri bugünün texnoloji təkamülü və sosial tendensiyaları əsasında formalaşır. Peşə təhsili müəllimləri tələbələrə çevik və davamlı öyrənmə bacarıqlarını aşılamaqla onları gələcəkdə iş dünyasına hazırlayırlar. 8. Proseslərin avtomatlaşdırılması mütəxəssisləri. Proseslərin avtomatlaşdırılması mütəxəssisləri şirkətlərin iş prosesini avtomatlaşdırmaq üçün çalışırlar. Bu mütəxəssislər iş axınlarını optimallaşdırır və avtomatlaşdırmadan istifadə edərək səmərəliliyi artırırlar. Avtomatlaşdırma gələcəyin iş dünyasında mühüm yer alacaq. 9. E-ticarət mütəxəssisləri. E-ticarət mütəxəssisləri onlayn mağazaların idarə olunması, rəqəmsal marketinq, müştəri xidmətləri və satış sahəsində çalışırlar. Onlar internet vasitəsilə məhsul və xidmət satışı sahəsində ixtisaslaşır və elektron ticarəti inkişaf etdirirlər. Rəqəmsallaşmanın artması ilə bu sahəyə olan tələbat artır. 10. Proqram təminatı və tətbiqi yaradıcıları mütəxəssisləri. Proqram tətbiqi və təminatı mütəxəssisləri müxtəlif növ proqramların və tətbiqlərin hazırlanması ilə məşğul olurlar. Onlar istifadəçi üçün müxtəlif növ proqramlar yaradır və sistemləri inkişaf etdirirlər. Texnologiyanın belə sürətlə inkişaf etməsi bu sahəyə olan marağı və tələbatı artırır. Gələcəyin peşələri texnoloji təkamül və sosial tələblərin dəyişməsi ilə formalaşır. Məsələn, bugün aktual olan bərbər, dülgər, ağac üzərində oyma kimi fundamental bacarıqlar tələb edən peşələrlə yanaşı, daha mürəkkəb bacarıqlar tələb edən peşələr də ortaya çıxır. Məsələn, kiber təhlükəsizlik və ya rəqəmsal tikinti. Odur ki, çeviklik, ömür boyu öyrənmə, məsafədən işləmə və texnoloji bacarıqlara uyğunlaşma uğurlu karyera üçün çox mühüm əhəmiyyət kəsb edir. Süni zəkə mütəxəssislərindən tutmuş səhiyyə texnologiyaları mütəxəssislərinə kimi bir çox sahələrdə çox böyük imkanlar yaranır. Qısacası, gələcəyin peşələri yeniliklərlə ayaqlaşa bilən, dəyişən bacarıqlara və ehtiyaclara cavab verə bilən insanlar üçün sonsuz imkanlar yaradır. Odur ki, özünüzü inkişaf etdirin. Bilik və bacarıqlarınızı artırın, ixtisasınızı təkmilləşdirin və 4-cü sənaye inqilabının dəyişikliklərinə hazır olun.